Səbirli olaq, yenə də deyirik, bu cinayətlə bağlı, dünən məhkəmə də olub, lerikdəki olayla bağlı. Əsas məqam nədir burada? Əsas məqamlardan biri patronların belə yerdən Zöhrab bəy tərəfindən aparılması olub. Biz baş prokurorluğa müraciət eləmişik, indi sorğu vermişik ki, görək bu olayla bağlı açıqlaması olacaq Kənan bəyin həmişə olduğu kimi. 48 yaşlı Ədalət. Və Əmir. Əmir ilk dəfə imiş gedirmiş ova, onun da belə başa düşdüyü və deydiyinə görə ilkin izahatında dünən belə olub, ikisində də fənar olub. Yəni, deyir işığı tutub, elə bilib ki, hansısa bir, üzr istəyirəm, heyvandır, yəni onu vurmaq üçün bilməyib ki, ədalətdir. Ədalət də orada dediyinə görə gizlənibmiş kolun altında. Yəni, o görüntülər var, ateş, zəhmət olmasa, orada gizlənib bir-birlərindən xəbərsiz olublar. Biz elə bilirdi, bir yerdə gediblər, gecə olub. Gecə niyə başlıyor? Necə də olub? Saat 5.45-də. Səhər üzü? Bəli, o axşam çatıb. Axşam üstü, qış ayları da. 5.45-də hava qaralır orada. Yox, qaralmır, yox. Bəs fanarı nə inirdi? Mən nə bilim. Ustaran yatan vaxtıdır da. Ola bilsin fanarı götürüblərsə, yəni... Burada baş verib də hadisə. Bax, bu çolun dibində gizlənib. Səsi bağlayın, səsə ehtiyac yoxdur. Açıq yerdir yaxı ora. Açıq yerdir yaxı ora. Nə gəzirmiş orada Əmir özü? Yəni, sırf qoyun otarırmış, yoxsa elə sırf ova çıxıb? Yox, indi bir dəqiqə üzrəsinəm, Amil müəllim. Bu, Qeys müəllim sual verdi. Dedi, Əmir, siz ofçusuz, ofçuluqla məşğul olsun. Deyir, qeyr, mən fərdi evlərdə usta işləyirəm. Dedi, yaxşı, siz ova nə məqsədinə çıxmışdı? Deyir, bir gün qabaq çıxmışdım, cüllütüzad yox idi. İkinci günü çıxdım ova, dedi, yaxşı, sən nə məqsədə çıxmışdı? Deyir, bilmirəm. Bu bir. Və sizin qardaşınız da çıxmayıb da o qədər ova, yoxsa yox? Yox, qardaşım ov deyəndə biz həm də ki, təsərrüfat mal, heyvan, qara saxlayırıq. Adəti üzrə axşam çağırlar, deməli, hamımız kənd uşağıydı. Danalar qabağına çıxırdı. Qardaşım ümumiyyətlə, hər axşam çağırlar danaları gedib gətirirdi də örüşdən. Ola bilsin, tüfəngi də atırda çiğinə gedir də, meşəlikdir. Maraqlanmamsınız, soruşmamsınız ki, o həmişə gedəndə tüfəklə gedirdi, yoxsa nə ilə gedirdi? Yox, onu soruşmamışam. Soruşun da. Onu da soruşarıq, ehtiyac olsa soruşarıq. Bəli, indi Liftiyev Əmirə sual verir ki, Qeys müəllim, deyir ki, bu iki patron, axı iki ateş açılıb, hər iki patronlar orada oldu. Dedim, mən nə bilim, birinci, o bəlkə məndən qabaq arası atıb. Deyir, yax ki, səndən qabaq bu ateş açıbsa əgər, sən bilmirdin, ateş açan tərəfdə adam ola bilər. Qalır mətəl. Vəkilin heç bir sualına cavab verə bilmir. Yox, mən bilmirəm deyəndə ki, səsi eşidilmir. Bəli, aciz qalır. Ancaq o polislərdən də izahat aldılar. Polislər şahid kimi gəldilər. Mən ifadəmdə belə yazmışdım. Hətta mən ilkin polislərdən qabaq mən çatmışdım. Da hadisə yerində. Qardaşım tüfəngi də orada yox idi, belində qatarı da yox idi. Polislərdən dördü şahid çıxıb gəlib deyir ki, Bu Əmir, onu dedikdir, nə narahat olma. Əmir niyə qaçıb, niyə masallaya gedir? Atası deyir ki, balaları ilə görüşə gedir. O düzdür, Liftiyev Əmir deyir ki, mən balalarımla görüşə getmişəm. Görüşə getmişəm. Ancaq deyir ki, mən tətqiqatçı prokurora deyir ki, mən Şiriyev Ədalata kömək eləmişəm. Deyir, abala, sən nə kömək göstərmişsən? Tib ocağına zəng eləməmişsən. Amma bildiyim qədər kənd cəmatı özü gətirib onun üstünü örtüb. Bəli, hamısı özünü örtüb. Qaçmışdı da, ilkin ifadəsində demişdi ki, mən qaçmamışam. Sonra biz ona subut elətdirdik ki, həqiqətən də qaçmışsan. Sonra boynuna götürüb, bəli, qaçmışam. Yəni, baxın, bir az əvvəl dediyim o məqam, bax, bu işlədir. Qaçmasaydı, bəlkə də hər şey fərqli olardı. Amin müəllim. Bir dəqiqə zöhrə bağışda çox bir az bir tərəfli alınır. Bağışlanmaq tərəfdarı olaraq, siz humanist insansınız, bunu deyirsiniz. Amma belə çıxmasın ki, kim kimi istəyəcək bundan sonra vuracaq və biləcək ki, dövlət humanisti, əf var, amnistiya var və eyni zamanda... Digər 50% endirim var və s. Başıma dönün müəllim, elə mən bu həqiqəti istəyirəm. Biz bəzən, ya bilərəkdən, ya bilməməkdən elə hadisələr törədirik. Baxın, şəhərdə bir neçə hadisə oldu, düzdürmü? Şəhər mərkəzində olan hadisələr bir daha sübut etdi ki, silahla oynamaq olmaz. Siz bilirsiniz ki, supermarketə olan hücumdan sonra həmin adamlar şəhər mərkəzində necə aradan götürüldüyünü əla bilirsiniz. Və mən əslində dəfələrlə istəyirəm ki, o ekranda göstərsiniz. Heyf ki, bizə icazə vermirlər onu ekranlarda göstərmək. Yəni, kim ya bilə-bilə, ya bilməyə-bilə, ya qəst edib, ya kimisə vurubsa, o ağır cəzalanmalıdır ki, o birilərdən ibrət olsun. Düzdürmə? Bəli. Yoxsa ki, mən kimi istədim vuracaq və sabah da biləcəm ki, 50%-ə düşəcəm, mənə vuracaq, nə oldu da? Məlim, bu məhkəmədə polis orqanları durub şahidlik edir. Yox, Adıxan müəllimin sözündə bir dənə
Quran ayəsiylə nöqtə qoyum ki, onun dediyinin həqiqət olduğunu bilək. Quranda ayə var ki, qisasda, fikir verir, sizin üçün həyat var. Qisasda sizin üçün həyat var. Yəni, sən bilsən ki, sənin öldürdüyün adamın, ta ki, kimisə qardaşını öldürmüsən, o adam gəlib sənin qardaşını öldürəcək və bu ona günaha yazılmayacaq. Sən heç vaxt heç kimi öldürməzsən, düzdür? Əlbəttə ki. Deməli, qisasda həyat var. Əgər o, həmin o öldürən, üzr istəyirəm, bilərəkdən öldürən o axmaq, alçaq, nə bilim, nə istəyir, deyək ona. Bilərəkdə edənlərə deyək. Bəli. Eləyibsə, o bilsə ki, onun elədiyinə görə onun da qisası alınacaq, misal üçün, sənin qardaşını öldürürsə, sənin də yəni, ixtiyar verilir, dövlət səviyyəsində, şəriət ölkəndə, ged onun qardaşını öldür. O şəriət ölkələrdə də, bizdə deyil. Amma bir şey də var. Yəni, deməyim odur ki, onda heç kim onu eləməz. Məsələ budur. İndi yoxsa Aydın xan mənim onu demək istəyir ki, qardaş çatan öldürsə, öldürsə ki, bağışlar. Onu demirəm. Əslindən deyirəm ki, əl qəsdən olmayıb Aydın xan məllim. Baxın. Burada mən niyə qaçıb gedib? Onun sizə aidiyyət yoxdur, ümumi olaraq deyirik. Əslində mən sizə qəti etiraz edirəm. Burada Aydın xan müəllim, qəsd siz necə sübut edə bilərsiniz? Bu işə demirəm. Yaşayış məntəqəsinin yanında ov silahı olsun, digər silahlar olsun, götürüb istifadə etmək qəti qadağandır. Bu aydın məsələdir. Yox, biz bundan danışmırıq. Biz bağışlanmaqdan danışırıq. Niyə cinayətkarları bu qədər bağışlanmanın tərəfdarı? Yox, baxın, görürsən buradan bura necə söhbəti dəyişdirir. Aydın xan müəllim, deyirəm qəsd olmayıbsa, avtomobil qəzası da ola bilər bu. Nə bilim, getdiyi yerdə iş başında da ola bilər. İstisnalar var. Siz deyirsiniz bağışlanmasın. Amma silahla bağlı. Keçən dəfə də dediniz bağışlanmasın. Bizim silahla bağlı, bilirsiniz ki, biz çox qızğın bir Qafqazlıyıq, da düzdür mü? Azərbaycanlıyıq. Silahla bağlı isə soyuq olsun, istər ordu silahı olsun. Onun bu qədər açıq istifadə edilməsi. Tamam, o aydın məsələdir. Bağışlanmaqdan gedir söhbət. Amma bağışlanmağın da mən tərəfdarı deyirəm. Nə qədər bağışlayacağıq? Bağışlayırıq. Bəli, bəli. Keçən dəfə Sadiq bəyə də, Məzari bəyə də dediniz bağışlamasın. Orada başqa məsələ idi. Nə olsun? Sizin orada da dediniz bağışlamasın. Dediniz bağışlamasın. Bağışlamayın dediniz oğlunuzu öldürəli. Əzizim, siz özünüz də. Dediniz oğlunuzu öldürəli bağışlamayın. Və Aydın xan müəllim, xeyr. Ona görə mən dedim bağışlansın. Mən dedim ona görə bağışlansın. 3 yaşlı Yusuf'un geleceği için dedim bağışlansın ama siz razı olmadınız. Bakın ben yine diyorum ki. Tesadüfendir. Bir dakika hanım. Bir dakika. Ben çok hayırlıyım. Abil Bey siz bizi çağırmışsınız ona dalaşmağa göre. Yoksa ne? Siz niye onda da dediniz? Onda da dediniz ki bağışlamasın. Böyle. Eğer bir şey bağışlama yeri başlamak. Sözün üstünde dur da denen yaxşı eləmişəm. Ben de diyorum ki bak bu meselede. Ya şimdi bu mesele yok, o mesele hele. İndi Yusuf'un gələcəyi üçün siz addım atacaqsınızmı? Onun gələcəkdə təhsil alması üçün. Adam gətirib, dedi, ehtiyatsızlıqdan olub 20 manat pul verirəm. Dediniz, lazım deyil, götürməsin. Bir şey var, bağışlayaq. Biz cinayətlərə yol açırıq. Mən bir dəqiqə üzr istəyirəm. Nə qədər bağışlayaq, bir dəqiqə. Baxın, o qədər... O bağışlamır sizin. Bağışlamasın. Biz burada polemik aparırıq. Yusuf ilə bağlı deyilsə, qısa bir not deyim ki, biz orada təhkif elədik ki, Yusuf bu babadan da, o babadan götürülməlidir, dövlətin xüsusi təhsilini məktəbə verməlidir. Ki, Yusuf, bunun da, onun da psixoloji və silaha çevrilməlidir. Onu demişdi. Bir dəqiqə icazə verin mənə. Bu məsələdə isə, baxın, sizin məsələniz çox müəmmalıdır. Hüquq-mühafizə orqanları bununla bağlı. Çox ciddi işləməlidirlər. Çünki dağ yeridir. Neçə də orada kənddə adam var. Məli, bir dəqiqə xahiş edirəm. Bu kişi bilirsən nə demək istəyir? Demək istəyir ki, bir dənə anasının, atasının, nə bilim, ərköyün balası oturacaq, pulka arağı vuracaq dibinə qədər. Çox pis sərxoş vəziyyətdə oturacaq 200 minlik maşına. Qazı da diriyəcək pola. Qabaqdan da gedəcək 3 dənə, 5 dənə uşaq atası. Əlində də yazıq bazarı verir, yolu keçir ki, uşaqlarına. Bunu vurub öldürəcək. Düzdür. Gör, nə qədər adam bədbəxt deyir. Sonra da biz bunu bağışlayaq, təzdən yenə bu davam eləsin, bir də vursun, bir də otursun sükana ki, yaxşı eləmişəm, pulunu verib qutarım da, nə istəyirsin? Özə bu silahlar da qanunsuz olur. Bəli, hər iki tərəfdə bəli. Yox, biri var ki, açıq deyim, biz dəqiqləşdirdik də Sabirabaddakı hadisəni. Adam içkili olmayıb, bir. Orada yolda həqiqətən döngədə problem olmuş ki. Yəni, gəlmişkən o xəbəri verim. Nə idi kişinin adı? Sabirabad məsələsi ilə bağlı. Şükür. Şükür bəy, şahidi tam geri götürüb. Bəli, təbrik edirik hər iki ailəni. Nə barədə təbrik edirik? Barışıq üçün təbrik edirik. Çox şükür. Çox şükür, həqiqətən. Və qaldı indi Famil Namil qardaşları. 1000 manatı yəqin ki, veriblər. Yerdə qalan 3000-dir, 4000-dir, nə qədərdirsə, ay yarı vəzində inanırıq ki, sözlərin üstündə duracaqlar. Siz inanırsınız həmin o Famil Amil qardaşlarının barədə. O qədər yaxşı sözlər. Mən özüm maraqlandım. Və buna da nail olduq, şükürlər olsun. Çox yaxşı insanlardır. Yəni deməyim odur ki, Familin törətdiyi hadisədə bağışlamağına dəyərdir.
Amma yenə deyirəm, sərxoş vəziyyətdə otur, sən sükana cəmaatın balasını vur, oradan önə deyirəm ki, hə, məni bağışlayın. Niyə də niyə? Tağım əlim, hətta bu məsələdə, bir not deyim deyərsən, bu məsələdə götürək. Dəhşət deyək, kəndə gedirik. Məsələn, mənim yaşlı anam vardı, diksinir o. Bir də biri gəlir tüfəklə, qanlı ya qanlı, başlayır quşlar vurur. Birincisi, ümumiyyətlə, biraz qadağan eləmək lazım. Təbiətin bu vaxtında, ekologiyanın bu vaxtında özü əla bilirsiniz, gəlmişsiniz. Orada kəndin adını deyil. Deməyəcəm adını, siz necə gəldiyiniz yeri bilmirsiniz. İndi Venesiyanı əla bilir. Tağım əlim, Venesiyanı əla bilir, Parisi yaxşı bilir, Londonu bilir, İstanbulu məhəlləsinə qədər bilir, amma Azərbaycanın öz doğma kəndini bilmir. Adam bilmir. Doğma niyə bilmirsiniz? Hörmətli aparıcı. Sizin kəndiniz yadımdan çıxır. Deməyəcəm adını. Tapon yadınıza salın. Özür dilerim. Siz mən hüquq mühafizə orqanlarına səslənəcəm ki, həmin kənddə lazım deyil. Sadəcə mən deyirəm ki, ictimai qınaq eləyək ki, baxın, olmaz. Sizin kəndə necə buraxırlar? Mənə maraqlıdır, valla. Nə? Sizin kəndə necə buraxırlar? Mən gizin gedirəm. Gedirəm. Bu kənd, ay, o kəndin sakinləri. Vallahi billahi salamlayıram sizi. Bizim kənd. Bu adam ancaq misal o kənddə. Kifayət qədər. Misal çəkir. Bizim, mən gəldim gördüm sakit kənd. Bizim kənd kifayət qədər intellektual bir kənddir. Qəsəbə tipli bir kənddir. Və yer yemişə onu da deyim. Mən istəmirəm bunu deyim. Amma mən əgər bilmək istəsə, sənin gördüyün o anam Həzə Aslanovla Əminə qələr. Nəzərə alın. Bu bir, ikincisi də ki, birisi ki, bizim ananı görəndə sən özündə deyir ki, nə işıqlı anadır. Bu, biz Ərdəbildən gəlmələri, ağ şəhərdə. O sözü dedin, sonra sizə çöndüm, baxdım. Qayda bu məsələyə. Qardaş, sən ağıllı adamsan. Sən hüquqi cəhətdən addım-addım gedirsən və bizim verilişdə də neçə vaxtı gəlmirsən. Sənin qardaşın niyə silahla gedirdi? Tağım əlim peşəkardır. Elə-belə adam deyil, kriminalist o. O tərəfə gələcəm. O sizə sual verdi ki, niyə sənin qardaşın o vaxtı deyil? Qoyunları aparmağa, mən bildiyim qədər də Lerikdə indi canavarlar o qədər də yoxdur, sinkətdə də hiç yoxdur o qədər, hamısı məhvələdir. Olur, əməlim var. Olur, amma indi hücum eləmirlər də, risk eləmirlər. Olur, əməlim, bu canavar çox olur. Sizin o qoyunların yanında itlər var da, ona canavar yoxdur. İt yoxdur, əməlim, o dövr ki, dövrdür. Baxın, siz əvvəlcə dəqiqləşdirin öz yaxınlarınızdan ki, qardaşın öz həyatına təhlükə birib deyənə tüfənglə gəzirdi. Nə üçün gəzirdi? Və ola bilər ki, birinci sizin qardaşınız buna atıb, buna dəyməyib, sonra da bu atıb, buna onu öldürür. Qardaş, bu, duelə çıxmaq kimi bir şey olub. Bu mənim versiyamdır, subyektiv fikrimdir. İnşallah həqiqət üzə çıxanda görəcəksin. Sənin qardaşından o əslinə qalsa, həmin o cəmaatın olmadığı vaxtı gediblər ki, görək kim kimi vurdu, qutardı, getdi. Məsələ belə. Hər şey olabilir. Bunlar indi hamısı için dağın gelişatında. Çünki orada mən belə baxıram, fəhri bax, nə oldu, o tərəfdə bir dənə ov yeri qalmaq. Qardaş gəlib orda, nə olur? Orda nə olur? Orda o bir, var, iki dənə kol var, qardaş, iki kol olan yerdə nə olur? Valla, mən bir ildən çoxdur kətdən kötmüşəm, sonra deyə bilmərəm, bəlkə oğlu olur. Orda nə ovlaya bilirlər ki, nə var orda? Orda heç nə, heç nə, ov yeri deyil. Orda olsa-olsa, sığırçın sərç olur. Məlim, valla ov yeri deyil ola, andaha durur. Ov yeri deyil, kəndin 200 metr məsafa deyil. Sənin qardaşının da tüfəngindən ateş açılıb. Açılıb. Birbirini atıblar. Bəli, hər iki tüfəngindən ateş açılıb. Salıb, çolluqda nə bilim, uşaq söhbəti edilir. Onlar bəhanədir, hər iki tüfəngdən tağım əlim, ateş açılır. Biz hüquq mühafizə orqanlarına, Zöhrab bəyə ip ucu verdi artıq. Gedin, bu, nə deyilə ona? Məsələnin kökündə nəsə başqa bir problemdir. Kökündə bu durur, maraqlanın bununla. Mən də onu deyirəm ki, bu adam uzun illər Rusiyada yaşayıb və son zamanlarda gəldi. Gəldi, nə baş verdi? Baxın, indi məsələ heç buna da aid eləmir. Sən orada o bir yer var. Orada zəmidir, zəmid az var. Orada taxıl əkərlər. Taxıl əkən yerdə o belə. Əkilən yer olur. Yəni bu mübahisə baxımından. O həmin anda təsirini göstərmir. 2 ildən, 3 ildən sonra gəlib görüşürlər, sən Rusiyada belə bir şey eləmişdin. Səni axtarırdıq biz. Bu da onun cavabı. Məsələn, belə hallar olur. Ola bilər ki, bəli, bu da söz söhbətli ola bilər. O bilərəkdə neçə il yaşayıb Rusiyada? 96-cı ildən, 95-ci ildən. Görün, neçə il eləyir bu ilə kimi? Məsələm də keçən il gəlib. Bu məsələlər hamısı incəliyinə kimi baxılmalıdır. Tamam, hadisə yerindən qaçıb, o, bu, bunlar da nəzərə alınmalıdır. İndi görək, əmir nə deyib dünən? Nə danışırdı? Əmir dünənləri danışdı ki, vəkilim ona sual verdi, sual əsasında danışırdı. Liftiyev əmirə sual verdi ki, sən ofçusan, dedi xeyr. Deyir, niyə çıxmırsan? Deyir, bilmirəm. Bu bir. İkincisi də ona sual verdi ki, dedi, yaxşı, əmir, orada iki ateş açılıb, axı, həqiqətidir. Dedi, mən bir ateş açmışam, o biri ateşi bəlkə məndən qabaq açıb, mən bilmirəm. İstintaq da bunları sıxışdırmır. Cansız bədənin yanında özünün də
patronları açılmış formada olub. Bəli, bəli, boş patron. O bəs orada nə gəzir? Atırdısa onlar, bu tərəf atardı. Onları hüquq mühafizə orqanları götürməmişdi. Dir qaranlıq olub, hiç götürməmiş. Sonra telefonu cibindən 2 aydan sonra... Amma sonradan apar, götürüb. Bəli, sonra da dedilər ki, biz ekspertizadan heç boynunu almadı mənə. Prokuror köməkçisi, heç dedi telefonun üstündə olmayayım. Mən deyirəm, ha kişi olub, bu Rusiyada dostu ilə danışıb, dostu üzrə gəlib. İndi telefonu amma bacınızdadır. Bəli, bəli, evdədir. Orada son zənglərdə kimlər var? Son zəngdə bacım 3 dəfə zəng vurub qardaşıma. Görüb ki, qardaşım gəlmədi də meşədən. Zəng elib 3 dəfə, deyir, qudok vurdu, polislər hələ gəlməmiş. Ora kimi, məsələn, 1-2 saat ondan öncə, 5 saat ondan öncə. Yo, öncə zəng eləmir. Yo, hadisə artıq baş verib ki, bu zəng eləyib. Yox, bəli. Hadisə baş verməmişdən qabaq. Yo, ondan qabaq, yo, zəng eləyib. Baxmamışsınız kimlərə zəng eləyib? O telefon itmişdi də, o telefonda artıq silinmişdi, heç nə qalmır. Amma o güllə hardan dəyib, hardan çıxıb? Baş nahiyəsi, deməli, başın bu nahiyəsi belə bu formada dağılmışdı. Yətəməm, siz peşəkar əbiçisiniz də, bilirsiniz ki, yaxından... Yo, o uzaqdan açılan, səhv eləmişsə, orada biz seçmə deyilir. Bəli, seçmələr qardaş. Qardaş, ola bilər ki, yox, ola bilər, yox, elə bu belə ola bilər. Sizin, qardaş, mən bir də həyəcanlıyam, qoy dostum da hadisə yerində olub. Gəlib orada tapıblar. Hadisə yerində olan oğlan qoy danışsın. Buyurun, buyurun, bəli, buyurun. Salam Məhkəmə müəllim, sizi və ekspertləri salamlayıram. Çəkilişə yəqin ki, ekspertlər neçə gündür burada, hamı aydınlıqla baxıb da. Mən buradan elə ekspertlərin hamısına bir dənə sual vermək istəyirəm və ayrıcılıqda da hamımızdan sualma cavab istəyirəm. Sizcə o ərazidə vurulan adam, alnından dəyən, silah alnından dəyən adam 19 metr yarım gələ bilərmi? Yıxılıb ölə bilərmi? Birinci sualım budur. Ətən müəllim cavab verir. Bir dəqiqə, yox, siz indi onu yenə deyirəm, onu içində qorqanı araşdıracaq. Siz niyə də araşdırma, elə bir şey ola bilər, araşdırmasın. Bir dəqiqə, qardaşın sualına cavab verir. Siz deyirsiniz ki, mərhum vurulub, 19 metrdən sonra da... Vırılandan sonra 19 metr yarım gedib. Ha, i̇ndi mən də sizə bir sual edirəm. Yəqin ki, siz kənd yerindəsiniz və siz də ov eləyirsiniz. Dova çıxırsınız da yəqin ki. Yəni, orada seçmə deyilən bir şey var, qurquşum deyilən bir şey var. O güllə atılanda, yəni bu avtomat gülləsi deyil, tapança gülləsi deyil bir... Yəni o seçmələr yayılır, o qurquşumlar yayılır. Qırma deyilir, təbii ki. Yəni mərhumun harasındaydı o, yəni seçim? Bir hissədən idi. Tamam müəllim, siz elə gəlmir ki, bu yaxından atacaq. Bu təşkil sizətimiz də olacaq. Səbirli olaq, tamam müəllim. Qətiyyən uzaqdan deyil, yaxından.